Rusiyada toyundan bir həftə sonra itkin düşən və bir neçə gün əvvəl əri tərəfindən öldürüldüyü məlum olan Gülnar Vəliyevanın meyiti ötən gün Baba ocağına gətirilib. 23 yaşlı gəlin Masallı rayonun Ərkivan qəsəbə qəbristanlığında torpağa tapşırılıb. Rusiyadakı universitetlərdən birinin stomatologiya ixtisasına birinci kurs tələbəsi olmuş Gülnar Vəliyeva Sankt-Peterburqda aprelin 20-sinə keçən gecə itkin düşüb. Yaxınlarının sözlərinə görə Samir və Gülnar aprelin 15-ində evləniblər və bundan sonra qız həyat yoldaşının Marshal Zhukov prospektində yerləşən mənzilinə köçüb. Bir həftə sonra isə cavan gəlin yoxa çıxıb, baş verən hadisə barədə danışan Gülnarın atası Samirin Gülnarı sevərək evləndiyini və institutda oxumağına mane olmadığını, amma çox qısqanc olduğunu, ancaq anası ilə əlaqə saxlamağa icazə verdiyini deyib. Atanın bildirdiyinə görə, ailənin Samirin 2004-2009-cu ildə Rusiyada həbsdə olmasından xəbəri olmayıb. Ona görə qız itkin düşəndə valideynlərin ürəyinə xal düşsə də qarşı tərəf əksinə Vəliyevləri günahlandırıb. Günlərdən 11 il böyük olan həyat yoldaşı 34 yaşlı Samir Həbibov may ayının 26-sında istintaq tərəfindən saxlandıqda hadisənin ehtiyatsızlıq səbəbindən baş verdiyini söyləsə də zərər çəkən tərəf buna inanmır və ona ən ağır cəza tələb edir. Qeyd edək ki, ötən həftə gənc gəlin həyat yoldaşı Samir Həbibov həyat yoldaşının qətlində şübhəli bilinərək saxlanılıb. İndi onu törətdiyi əmələ görə Rusiya qanunvericiliyinin müvafiq maddələri ilə 15 ilə dək həbs cəzası gözləyir. Cabir Məmmədov, Səs TV, Masallı.